Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyi tərəfindən ölkədə taxıl əkilən 1 milyon hektara yaxın ərazidə monitorinq və fitosanitar müşahidələr aparılıb. Monitorinqlər zamanı məlum olub ki, havaların isti keçməsi nəticəsində taxıl sahələrində taxıl böcəyi və sıçana bənzər gəmiricilər aşkarlanıb. Ziyanvericilərə daha çox Qax, Şəki, Oğuz, Qəbələ və Şabran rayonlarında rast gəlinir. Məlumat verilib ki, agentlik tərəfindən yanvar ayında dövlət vəsaiti hesabına sıçana bənzər gəmiricilərə qarşı 27700 hektar taxıl böcəyinə qarşı isə 1750 hektar ərazidə mübarizə tədbirləri həyata keçirilib.